Salam, sabahınız xeyir olsun. İTV Xəbərin bugünü olan ilk buraxılışıyla efirdə Murad İbrahimoğludur. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva oktyabrın 17-sində Füzuli rayonunda səfərdə olublar. Dövlət başçısı Füzuli Ağdam avtomobil yolunun, işğal zamanı dağıdılmış Füzuli rayonunun Dövlətyarlı kəndində yeni ağıllı kəndin təməllərini qoyub. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Füzuli Beynəlxalq Havalimanında yaradılan şəraitlə tanış olublar. Dövlət başçısı Azərişıq Açıq Səhmdar Cəmiyyətinin Füzuli şəhərində rəqəmsal yarımstansiya idarəetmə mərkəzinin təməlini qoyub. Sonra Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Füzuli mərkəzi şəhər parkında yaradılacaq şəraitlə tanış olub. Burada ağac əkiblər. Dövlət başçısı şəhərdə ilk yaşayış binalarının təməlini qoyub. Ardından Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva rayon ictimaiyyətinin nümayəndələri ilə görüşüblər. Daha sonra Füzuli Memorial Kompleksinin və Füzuli şəhərinin təməli qoyulub. Cəbrayıl rayonunun Xudafərin kəndinin erməni işğalından azad olunmasından bir il ötür. Vətən müharibəsinin 22-ci günündə ordumuz Xudafərin körpülərini və Xudafərin kəndini işğaldan azad edib. Həmin gün Azərbaycan ordusu Cəbrayıl rayonunun Hacılı və Hacı İsaqlı kəndlərinin də işğalına son qoyub. Azərbaycanın müstəqilliyini bərpa etməsindən 30 il keçir. Azərbaycan Respublikasının Ali Soveti 1991-ci il oktyabrın 18-də keçirilən iclasında Azərbaycan Respublikasının dövlət müstəqilliyi haqqında konstitusiya aktını qəbul edib. Sənəddə bildirilir ki, Azərbaycan Milli Şurasının 1918-ci il mayın 28-də qəbul etdiyi istiqlal bəyannaməsinə, Azərbaycan Respublikasının demokratik prinsiplərinin və ənənələrinin varisliyinə əsaslanaraq və Azərbaycan Respublikasının dövlət müstəqilliyinin bərpası haqqında Azərbaycan Respublikası Ali Sovetinin 1991-ci il 30 avqust tarixli bəyannaməsi rəhbər tutaraq bu konstitusiya aktını qəbul edir və müstəqil Azərbaycan Respublikasının dövlət quruluşunun siyasi və iqtisadi quruluşunun əsaslarını təsis edir. 1992-ci ildən 18 oktyabr Azərbaycanda Dövlət Müstəqilliyi günü kimi bayram edilib. Milli Məclisin 2021-ci il oktyabrın 15-də qəbul etdiyi Müstəqilliyi günü haqqında qanuna əsasən mayın 28-i Müstəqilliyi günü, oktyabrın 18-i isə Müstəqilliyin bərpası günü elan olunub. Davam edirik. Taliban nümayəndələri qızların tezliklə məktəbə getməsinə icazə verəcəyini vəd edib. Bu barədə UNICEF-in icraçı direktorunun mavini Ömər Abzi bildirib. O artıq Əfqanıstanın 34 əyalətindən 5-də qızların orta məktəbə getməsinə icazə verildiyini açıqlayıb. Almaniyada isə xeyriyyəçilər məşəl yandırmaqla dünya rekordunu qırıb. Tədbirdə 15 min məşəl yandırılıb. Hadisəni müşahidə etmək üçün onlarla insan toplaşıb. Belə, bu saatda bu qədər, növbəti saatda yenidən görüşəcəyik. Sağ olun, salamat qalın.